Təxminə və zaur, o olmasın, bu olsun, yol əhvalatı. Ümumilikdə 8 milli kinomuzu əks etdirən kolleksiya modelyer dizayner Mətanət Bayramovanın əl işləridir. Təxminə filminə həsr olunmuş konsepsiyanın üzərində "Mənə biraz təxminədən danış" cümləsi pencəyin arxa hissəsinə işlənib. Kino tariximizin sevilən filmlərindən biri, yol əhvalatına həsr olunan, torpağa qədər uzanan bu plaş paşa obrazını ifadə edir. Cibin üzərində təsvir olunan kepka Bakıya xas qədim üslubun zamanla ayaqlaşan modaya yansımasıdır. Əvvəla ilk növbədə eskiz yaranır. İdeya məndə yaranır, sonra eskiz yaranır. Eskizimizi biz dərzilərimizlə müzakirə edirik, geyimi ərsəyə gətiririk. Bu ərəfədə paralel olaraq dərzilər işlərini gördüyü ərəfədə mən artıq sənətkarlarla işə başlayıram. Çünki əl işləri var. Bütün geyimlərin üzərində sənətkarlıq nümunələri var. Və biz o sənətkarlarla işə başladığımız ərəfədə bəlli oldu ki, mən bədii tikmədə istifadə edəcəm Milli Kino kolleksiyasında müxtəlif rəssam işləri, batika, qurama, yəni çox da keçəçilik işləri, bunlar hamısı paralel olaraq dərzilərimizlə sənətkarlarımızın işlərinin birgə sayəsində ərsəyə gəldi. Modelyer dizayner bəyin oğurlanmasına həsr etdiyi konsepsiyanı cis pencə üzərində xüsusi zövqlə yaradıb. Nostalji tonları yeni dəbə həssas bir şəkildə daşıyan bu pencək həm qadınlar, həm də kişilərin üslubuna uyğun tərzdə hazırlanıb. Rəssam bu geyimdə əjdaha motivini güc və iradənin simvolu kimi təsvir edib. Filmin yadda qalan ifadəsi olan "Sənə əjdaha lazımdır" cümləsi geyimi filmlə birbaşa əlaqələndirir. Azərbaycan milli kinosunda Üzeyir Hacıbəyev dəsti xətti danılmazdır. Elə üzərimdəki bu oversize pencəkdə məhz dahi şəxsiyyətin yaradıcılığına həsr olunub. Qeyd etmək istərdim ki, müasir dövrümüzdə çox rahatlıqla istifadə edə biləcəyimiz bu pencəyin üzərində bu cür gözəl rəssam işi var. Eyni zamanda qol hissəsində pianonun dilləri bu cür saçaqlar vasitəsilə əks olunub. Lakin ən maraqlısı odur ki, pencəyin digər bir qolunda bu cür QR kod var ki, QR koda daxil olaraq Leyli Məcnun operası açılır. İndi hazırda mən onu sizə yaxından göstərəcəm. Tarixi şəxsiyyətlərimizə də istəyirəm ki, kolleksiyamızda yer verək və Şah İsmayıl Xətaini mən əsas götürdüm. Bu da bir ideyadır ki, bəlkə gələcəkdə niyə də olmasın, bu dahi tarixi şəxsiyyətimizə kino çəkilə bilər. Elə bu da bizim milli kino kolleksiyamıza daxil ola bilər. Şahın kəmərinin üzərindəki detalları biz imitasiya edərək bənzətməyə çalışmışıq. Hər biri əl işidir, təbii daşlardan ibarətdir. Təbii daşları da seçməkdə məqsədimiz odur ki, maksimum tarixə, reallığa uyğun işlər çıxara bilək. Cins pencəklərin üzərində qədim sənətkarlıq növlərindən olan qurama rəssamlıq sənəti öz əksini tapır. Leyla Şıxlinskaya və Marilyn Monroe, Charlie Chaplin ilə Məşədi İbadın əks olunduğu geyimlər isə Azərbaycan və Amerika kinematografiyasının ulduzlarını bir araya gətirir. Günlar İlqar qızı, Zaur Həşimov, Telesəhər.